Salam olsun hamıya. İnşallah günleri materyalımız da geldi. Taxta şalmanımız da boşalınır. Evimizin 6 mərtəbəsi də paşdı, hazırdır. Allah hamının köməyi olsun. Qaqanı qardaşımızın da kanalının köməyi olsun. Biz də ona minnətdarıq. Bir xeyirxah insan kimi, həmsə də dayağında yox. Bu kimsəsiz ailənin yaşadığı yer buradır. Qabaqları olub bura. Ondan sonra köməkli olunub biraz oradan buradan. Bir dənə əl altı kümə salıblar. Şəraitlər də çox gördüyümüz kimi bu vəziyyətdədir. Bunların yaşadığı şərait budur. Evində daha giriş qapısı yoxdur. Elə belə bir pərdə ilə bağlayıblar. Evində içi bu vəziyyətdədir. Evin nə polu var. Evdə torpağın içindədir. Torpaqdandır, poldandır. İki dənə belə damxandır. Evində hündürlüyü isə o 1 metrə 80 santdır. Yani gördüyümüz bu şəraitdə bu ailə yaşayır. Ailə də sizə çox duacıdır. Allah hamımızın köməyi olsun. Bu acımız da sizə duası da kömək eləyənlərə. Allah əbəri canınızı salamat eləsin, ömrünüzü uzun eləsin, meyit ömürlü olasınız, əbərdən düzdü zorlu eləsin, siz ki mənə köməklisiniz, əbərdən arxoda dayağınız olsun. Bu qardaşımdan bir yerdə İmam Hüseyin xəsir, İmam Hüseyin köməkiniz gen olsun. Həməsə, xeyir isə pullarınızı istədərsiniz, İmam Hüseyin dayağınız olsun qardaş. Bu qardaşımın da Allah canını salamatsın, balanın canını salamatsın, ömrünü uzun eləsin ki, mənə ki o evi tikir. Valla gözlərini də görməyin, imam sən ölü köməkiz olsun. Bir ailə gördüyümüz o balaca damxada yaşayır. Bir bacımız da budur. Adamda köməkin olsun, valla dadına çatsın, nə niyyət edirsə, valla köməkiz olsun. Sağ ol, sağ ol. İkinci ailədə, ikinci bacı. Hal-hazırda bir dəqiqə çöldə fəhləlikdədir, uşaqları ilə bir yerdə. Kartof yığındandır, kimsə gündəli gedirlər, 3 manat, 5 manata işləyirlər. Çox sağ olun, Allah sizdən də razı olsun, bizim bu kanaldan da razı olsun, Xaqanı qardaşdan da razı olsun. İnşallah sabah kərpizimiz gələcək, ondan sonra üst mərtəbəni başlayacaq. Çox sağ olun, minnətdarım. Ay maşallah, ay maşallah, Allah sizə bərəkət versin. Mujiksiz, mujik. Birinci armasını da dönün, onunla köməyə yox. Bərkə fərdir abi. Onun arması birinci üç dənədə üç dənədə. Bir dənə 9 metrə burada qalır. Biri bitir. Altına qədəydi. Şeydanın salanması. Qərib yerdir. Əvvəlfəz onu İmam Hüseynə. Həsənə Hüseynə onları bağışlasın. Əvvəlfəz qiblərin həmişə dolu eləsin. Balların canı salanması. Ömürlərin uzun eləsin. Meyti ömrünü eləsin. İmam Hüseyin xəsini. İmam Hüseyin dayaqlarımızın həmişə diblərini dolu, heç kəsini ailə yanında xəzalatda Allah qoymasın onları. Bugünkü günün sahibi. Nə deyim, kömək eləyənlərin də Allah canı salaması eləsin, eləməyənlərin də Allah canı salaması eləsin, sənə də canı salaması, ömrünüzü uzun eləsin. Halal xoşun olsun, halal xoşun olsun. İmam Hüseyin dayağın olsun, ömrünüzü uzun eləsin, bugünkü günün sahibi. Həmişə ziyatım sizinlə olsun, arxoda dayağınızda dursun.